Muğtari respublikamızın torpaq iqlim şəraiti tütünçülüyün genişləndirilməsinə və bol məhsul götürülməsinə imkan verir. Qeyd edək ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin 2017-ci il 10 avqust tarixli sərəncamı ilə təsdiq edilən Azərbaycan Respublikasında tütünçülüyün inkişafına dair 2017-2021-ci illər üçün dövlət proqramı muxtar respublikamızda da tütünçülüyün inkişafına geniş imkanlar açıb. Elə həmin ildən başlayaraq tütün əkin sahələrinin genişləndirilməsinə, bu vacib sahənin maddi-texniki bazasına gücləndirə məsinə diqqət artırılıb. Gəngəli rayonunda Cahan Tabaq Beynəlxalq Məhdud Məsuliyyətli Cəmiyyəti tütün yetişdirmə mərkəzi yaradılıb. 25 daimi, 150 nəfərdən artıq isə mövsümü işçinin çalışdığı mərkəzin maddi-texniki bazası xeyirli güclüdür. Odur ki, tütünəkinə sahələri ilbəil genişləndirilir, intensiv becərmələrə üstünlük verilməklə məhsuldarlıq artırılır. Ötən il müxtar respublikamızda 45 hektar sahədə tütün yetişdirilib, 60 ton keyfiyyətli məhsul götürülüb. Bu məhsulun 40 tonu 1-ci, 15 tonu 2-ci, 5 tonu isə 3-cü növü olub. Bu isə əvvəllkilərlə müqayisədə 108 göstəricidir. Yaxşı gəlir əldə edən təsərrüfatçılar bu il əkin sahələrini 62 hektara çatdıracaqlar. Bunun üçün mərkəzlərin istixanalarında keyfiyyətli əkin materialı yetişdirilməsinə başlanılıb. Hazırda istixanalara Virginiya, İzmir Oriental və Pirləb tütün sortlarının toxumları əkilir. Digərləri ilə müqayisədə Pirləb yeni tütün növü daha məhsuldardır. 2250 kvadrat metr ümumi sahəsi olan istixanalarda mərhələli şəkildə tütün toxumları əkilir. Təsərrüfatçılar istixana şəraitində şitl yetişdirilməsində zəngin təcrübəyə malikdirlər. Kindən əvvəl torpağın mənbidləşdirilməsi üçün üzvi gübrədən istifadə edilir. Torpağın əkinə hazırlanması, mənbidləşməsi təcrübəli mütəxəssislərin nəzarəti ilə edilir. Bitkilərin suvarılması çiləmə üsulu ilə mexaniki yolla aparılır. Bu məqsəddə Səxalqanqala kəndindən bulaq suyu çəkilib, 60 dolğunluq çəng qoyulub. Keçən il Bütün, eee, quru tütün alışının qiymətlərini qaldırmışdıq. Mən istəyirəm burada bir daha onları qeyd edeyim qiymətləri. E, Virginia-da 1-ci növ 3 manat 50 qəpi, 2-ci növ 2 manat 50 qəpi, 3-cü növ isə 70 qəpi idi. İzmir Oriental növündə isə 1-ci növ 5 manat 50 qəpi, 2-ci növ 3 manat 50 qəpi, 3-cü növ 1 manatdır. Bu il gətirdiyimiz yeni tütün növü isə Pirlap tütün növüdür. Deməli olar ki, Avropa ölkələrində çox istifadə olunur və məhsuldardır və keyfiyyətlidir. Onun qiyməti isə 1-ci növ 4 manat 50 qəpiy, 2-ci növ 3 manat, 3-cü növ 1 manatdır. Bizim burada əsas məqsədimiz bu yeni növləri nağdsmanə gətirməyimiz əsas məqsədə uyğundur ki, əkinçilər daha çox əksin və daha çox məvacib aldı etsinlər. Mərkəzdə tütün toxumunun əkini 2 formada idi. Keçirlər. Torpaq əkininə yanaşı havuz sisteminə də üstünlük verilir. Suda əkili bərsəyə gətirilən şitlər daha keyfiyyətli və məhsuldar olur. Ucuz başa gəlir. Burada quraşdırılan toxumu vuran aqreqatın çəməyi ilə havuz sistemində əkiləcək material xüsusi qayda ilə hazırlanır. hov usti yerləşən bitkilərin ölmə faizi həddindən artıq aşağıdır. Çünki onların kökləri çox sağlam və möhkəm olur. Hov sistemlərində yetişdirilən tütünlər əraziyə köçürüləndə xüsusi texnikalarla əraziyə vurulur və e, yaxşı keyfiyyətli məhsuldar məhsuldarlıq olur. Demə olar ki, hovuz sistemlərində bu gündən artıq başlıq toxumlar xüsusi şitil qablarına torf vasitəsilə vurulur və onlar su üzərinə buraxılır. Bunların şitillərə qulluq isə çox sadədir. Lazım olan deyək, üzvi maddələri və lazım olan qidaları suya verməklə birçə öz tərkibinə çəkir o üzvi maddələri. Hovuz sisteminin ən əsas məsələ odur ki, Asos havalandırma sistemidir. Həvuzda olan suların oksigenlə zəngirləşməsi üçün xüsusi aparatımız da var. Daimi hovuzlara oksigen vurur. Həmin gün mərkəzdə tütün əkib becərən ailə təsərrəfcələri ilə müqavilədə bağlanıb. Daha yaxşı təcrübə qazanan, məhsuldarlığına ilbəil artıran təsərrəfcələr üçün müqavilənin müddəti 3 il nəzərdə tutulub. Bunun isə mülkiətçilər üçün üstünlükləri çoxdur. Cəngər rayon Xancap kəndində yaşayıram. 3 ildir tütünçülüklə məşğulam. İlçi il 1 hektarla başlamışam bu işə. 2-ci ili 2 hektar yarımla ıı, davam eləmişəm. Bu il 4 hektara müqavilə bağlamışam. Çitli müqavilələrin üstünlükləri budur ki, payız mövsümü ərazilərimiz şümlanılır, çörək söv çöplərindən təmizlənir, şirkətimiz tərəfindən avanslar verilir. O avanslardan biz səmərələr istifadə edərək qurutma sahələri düzəltmişik. Yaydadakı üçtülərin sahələrə köçürülməsi, əkin yerlərinin şumlanması, mühümbitləşdirilməsi və sonrakı becərmə tədbirləri də mütəxəssislərin nəzarəti altında edilir. Kəngəli və Şəрур rayonlarının ailə təsərrəfcələri bu sahədə daha yaxşı təcrübəyə malikdirlər. Mütəxəssislər bildirirlər ki, tütün bitkisinə aqrotexniki qaydalar əsasında qulluq göstərildikdə məhsuldarlıq artır, daha çox iqtisadi səmərəlilik əldə edilir. Hazırda əsas diqqət tütün əkininin üçün keyfiyyətli üçtül yetişdirilməsinə yönəldilib. Bir tərəfdə toxum əkilir, digər tərəfdə toxum əkilən sahələr mexaniki yolla suvarılır. Məqsəd icarə ilin bol məhsulu üçün əsaslı zəmin yaratmaqdır. Yüksək məhsul əldə olunması isə ailə təsərrəfacılarının qazancının artması, büdcələrinin zənginləşməsi deməkdir. Məhəmməd Fərəcov, Rəşad Hüseynov xəbərlər